aktrisa Çimna Sultanovanın evindən edilən oğurluq faktı ilə əlaqədar Bakı Şəhər Baş Polis İdarəsinin İstintaq və Təhqiqat İdarəsində Cinayət Məcəlləsinin 177-ci oğurluq maddəsi üzrə istintaq hərəkətləri davam etdirilir. Bu barədə Daxili İşlər Nazirliyinin Mətbuat Xidmətinin şöbə müdiri Elşad Hacıyev bildirib. O qeyd edib ki, iş üzrə icraat dayandırılması ilə bağlı iddialar əsassızdır. Xatırladaq ki, aktrisa Çimna Sultanova açıqlamasında evindən külli miqdarda oğurluq edildiyini iddia edib. Onun sözlərinə görə, prodüser Zərif Əlixanova yeni yetmə qızı ilə birgə müxtəlif vaxtlarda yaşadığı evdən 80 min avro dəyərində qızıl ziynət əşyaları oğurluyublar. Zərif Əlixanova isə APA-ya bildirib ki, aktrisanın dedikləri həqiqəti əks etdirmir. O, Çimna Sultanovanın müraciəti ilə bağlı 2 dəfə Binəqədi rayon polis idarəsində araşdırma başlanılsa da, cinayət işinin açılması rədd edildiyini və iş üzrə icraatın dayandırıldığını vurgulayıb.